Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Amerika Birleşmiş Ştatları Senatı Ukraynaya təxminən 40 milyard dollar məbləğində əlavə yardımın ayrılmasına dair qanun layihəsini təsdiqləyib. Sənəd Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden tərəfindən imzalandığı halda qanunu qüvvəyə minəcək. Bu arada Amerika Birleşmiş Ştatlarının Kiyev şəhərindəki səfirliyi fəaliyyətini 3 aylıq aradan sonra bərpa edib. Ukraynada hərbi cinayətkarlara qarşı ilk məhkəmə prosesi başlayıb. Bunu video müraciətində Ukrayna Prezidenti Vladimir Zelenski deyib. O bildirib ki, ədalətin tam bərpası beynəlxalq tribunal çərçivəsində başa çatacaq. Zelenski vurğulayıb ki, cinayət əmrini verən və icra edənlərin hamısını tapıb məsuliyyətə cəlb edəcəyik. Yeri gəlmişkən, Rusiya Müdafiə Nazirliyi Azovstal zavodu ərazisindən çıxarılan Ukraynalı hərbiçilərin görüntülərini paylaşıb, görüntülərə verilən şərhdə onların Rusiya tərəfinə təslim olduğu bildirilib. Ukrayna Başnazirinin müavini Irina Verişçukun sözlərinə görə onların Rusiyalı əsirlərlə dəyişdirilməsi nəzərdə tutulub. Xarkov metrosu gələn həftə fəaliyyətini bərpa edəcək. Müharibə başlayandan sakinlər üçün sığınacağa çevrilən stansiya demək olar ki, boşalıb, sakinlərin əksəriyyəti evlərinə qayıdıb. Metro stansiyada qalan evləri dağıdılmış sakinlər isə şəhər administrasiyası tərəfindən yaşayış yeri ilə təmin olunacaqlar. Türkiyə kimi mühüm müttəfiqin təhlükəsizlik problemlərini qaldırmağın yeganə yolu ortaq dil tapmaqdır. Bunu NATO-nun baş katibi Jens Stoltenberg Danimarkada keçirdiyi mətbuat konferansında deyib. O bildirib ki, bütün müttəfiqlərin təhlükəsizlik maraqları və narahatlıqları nəzərə alınmalıdır. Türkiyənin İsveç və Finlandiyanın alyansa qoşulmaq təklifini qəbul etmək istəməməsinə toxunaraq NATO üzvlərinin fərqli fikirlərə sahib olmasının qeyri-adi olmadığını vurğulayıb. Xatırladaq ki, Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan açıqlamasında terrorçulara dəstək verdiyinə görə İsveç və Finlandiyanın bloka üzvlüyünü rədd etdiyini bildirmişdi. Əfqanistanda qız tələbələr gizli məktəblərdə təhsil almağa davam edirlər. Talibanın 6-cı sinifdən sonra qızlara təhsil qadağası qüvvəyə mindiyindən müəllimlər evlərdə gizli məktəblər təşkil edirlər. Burada qızlara biliklə yanaşı məktəbdəki kimi davranış qaydaları öyrədilir və eyni rejim tətbiq olunur. Və sonda Böyük Britaniyada qızılla örtülü dini kitab və əl yazıları sərgiyə çıxarılıb. Ümumilikdə 1500 illik tarixi əhatə edən əl yazıları arasında məktublar, dini kitablar və hətta dövlət fərmanları da var. Hər biri təmiz qızıldan işləndiyi və mütəmadi olaraq yeniləndiyi üçün dövrümüzə qədər olduğu kimi qalmaqdadır. Sərginin ən kiçik eksponatı İrandan gətirilən 8 güşəli Qurandır. Onun 16-17 əsrə aid olduğu ehtimal edilir. Ən böyük eksponat isə 1789-cu ildə Böyük Moğol İmperatoru tərəfindən imzalanan fərmandır. Sərgi Britaniya kitabxanasında oktyabrın 2-sinə qədər davam edəcək. Belə, hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. ETV Xəbərin növbəti buraxılışı saat 12:00-da həmkarım Aydın İsmayılovun təqdimatında efirdə olacaq. Sağ olun.